Azərbaycan ordusunun peşəkar kadr potensialının daha da gücləndirilməsinə xidmət edən kollecdə keçirilən mərasimdə hərbi rəhbərlik, müəllim heyəti, valideynlər və qonaqlar iştirak ediblər. Mərasim Ümumilli lider Heydər Əliyevin və şəhidlərimizin əziz xatirəsinin bir dəqiqəlik sükutla yad edilməsi, ardınca isə dövlət himninin səsləndirilməsi ilə başlayıb. Tədbirdə çıxış edən Əlahiddin Ümumqoşun Ordu komandanı general-leytenant Kənan Seyidov məzunları təbrik edərək onlara gələcək xidmətlərində uğurlar arzulayıb. Bildirib ki, peşəkar, intizamlı və yüksək hazırlıqlı zabit və gizir heyətinin formalaşdırılması Azərbaycan ordusunun döyüş qabiliyyətinin əsas dayaqlarındandır. Bugün müasir birliklərə, yüksək mənəvi psixoloji hazırlığa və çevik qərar qəbul etmə qabiliyyətinə malik hərbi kadrların yetişdirilməsi prioritetə çevrilir. Milli Müdafiə Universitetinin rektorunun elm və təhsil üzrə müavini general-mayor Arif Həsənov çıxışında Naxçıvan Hərbi Kollecinin milli hərbi təhsil sistemində mühüm yer tutduğunu vurğulayaraq qeyd edib ki, burada yetişən gənclər gələcəkdə silahlı qüvvələrin peşəkar heyətinin formalaşmasına öz töhfələrini verəcəklər. 44 günlük Vətən müharibəsindən sonra ölkəmizdə əsasən də silahlı qüvvələrdə aparılan islahatlar bir çox sahələrdə bəzi məsələlərin icrasını ön plana çəkir. Mərasimdə təhsildə və hərbi hazırlıqda fərqlənən məzunlara sertifikatlar təqdim edilib. Sonra yaş kötüyünə xatirə simvolu vurulub, döyüş bayrağının təhvil təslim mərasimi keçirilib. İcazə verin, sıraya durun. Oldu. Bu şanlı bayrağı tevfil aldığım kimi vicdanla, namusla koruduğumu göstermek için bayrağımı öpür ve sana tevfil veririm. Silahdaşım, and içirəm ki, bu şanlı bayrağı öz canımdan əziz bilib, onu daim şeylərdə tutacağım. Ulu Önder Heydər Əliyevin və şəhidlərin ruhunu yaşadan bu şanlı bayrağı məndən sonra sağ kalana təhvil vermədən ölmək mənə haram olsun. İstəyim anda sadık kalacağımı və ihtiramımı göstermek için bayrağımı öpür və təhvil alıram. Tədbir məzunların təntənəli keçidi ilə başa çatıb. İlk məzunlar onları böyük qürur hissi ilə gözləyən ailə üzvləri ilə görüşüblər. Həqiqətən də belə bir kollecin, belə bir hərbi müəssisənin yaranması üçün mənim özüm çox qürurlanıram. Hətta Bakıda eğitim almağını istəmədim, bura göndərdim ki, bura daha da həm yanımda olan daxı ürəyim üstündə qalacaq. Ona görə dedim, qoy gəlsin Naxçıvanda, həyatı mənasını, çətinliklərini anlasın. O da çox fəxrlə, həqiqətən də bu günə kimi bir dənə nöqsan, bir dənə nəyinənsə bir kəsiri zadı olmadı. Şükür üzümü ağartdı, üzümüzü ağartdı. Allah həmişə üzünü ağarsın. Allah yollarını açıq eləsin. Getdikləri yerdə də sənətlərin davam eləsinlər, yəni layiqli oğul olsunlar vətənə. Ağlayırsan, məni də ağlatdın. Qürurdan ağlayırsan yəqin ki. Qürur duyuram, fəxr eləyirəm ki, bu gündə həm anasının, həm mənim, həm də özünün gücünə oxudu, qutardı. İnşallah vətəninə, torpağına, anasına layiqli övlad olar. Təbrik eləyirəm. Gələcək uğurlu olsun, şansı bol olsun. Allah yolunu həmişə açıq eləsin. Təbrik eləyirəm sizi. Çox sağ olun, sağ olun. Allah razı olsun. Ailəniz gələ bilməyib sizi? Bəli, bəli.
Uzaqdadılar. Bəli, yol uzaq olduğu üçün gəlməyiblər. Əvəzi, bəli. Babam əvəzi burdadır. Gözünüz aydın Sağ olsun. olun. Təşəkkür edirəm. Allah sizdən razı olsun. Azərbaycanımız çiçəklənsin, gözəl dövrlərdə yaşayaq. Balalarımız belə firavan yaşasın. Belə gözəl günlərdə Allah hamısını qorusun. Siyəcəndən gəlmişik. Oğlu bu günlər kursant olur. Mənim üçün çox gözəl bir gündür. İnşallah Allah hər birini qorusun, yolları açıq olsun. Naxçıvan Hərbi Kollecinin pedaqoji kollektivi adından bütün məzun olan gizlilərimizi ürəkdən təbrik edirəm. Onlara uğurlar arzulayıram həyatlarında. Naxçıvan Hərbi Kollecinin ilk buraxılışı təkcə gənc məzunların həyatında deyil, Azərbaycanın hərbi təhsil tarixində də yeni bir səhifənin başlanğıcı oldu. Bu tarixi gün həm kollecin inkişaf yolunda mühüm mərhələ, həm də ölkəmizin peşəkar hərbi kadr hazırlığı sahəsində əldə etdiyi növbəti uğurun təntənəsi kimi yadda qaldı. Xanım Rüstəmzadə, Rəşad Əkbərov, NTV Xəbər.